Bilmirəm hansı ruhani məziyyətlərinə görə peyğəmbərlərdən sonra şairlər gəlir deyirlər. Musa Yaqub məhz bu sözün haqqını verən şair idi. Bugün real izim olaraq Musa Yaqub, onun poeziyası və şəxsiyyəti haqqında söhbət açırıq. Türkçülük bucağında xalq şairi Sabir Rüstəmxanlı, müasirlik bucağında yazıcı publisist Qorxmaz Şıxalıoğlu. Sabir müəllim, Musa Yaqub hansı göstəricilərinə görə peyğəmbərlərdən sonra gələn şairlər məhz bu ifadənin haqqını verirdi? Bu sözün müəllifi Nizami Gəncəvidir. Musanın da mənim əziz və bugün artıq mərhum şair dostum, qardaşım Musa Yaqubun da taleyi, o sözü doğrudan bir taleydi əslində. Çünki valideynləri sanki onun gələcəyini görüblər və ona iki peyğəmbərin adını birdən veriblər. Bir Musa, bir də Yaqub. Eyni zamanda həm də Musa Yaqub'a qəribə bir taleyi var, doğulduğu gündə də rəhmətə getdi. Hər şair ölümü dünyanın, mənəvi dünyamızın bir parçasını aparır əslində. Amma aparır mı, onu düşünürəm, aparır mı? Bəli, şairlərdən əslində ölüm heç nə apara bilmir, yalnız onun cismini aparır. Şairlərin ruhu qalır və şair elə ruhdan ibarətdir. Və Musa Yaqub da bir ruh adamı olaraq həmişə sözünü bədahətən ilahinin hökmü ilə deyib, yəni bir vergidir onun şeirləri, vergidən doğulub, ilahi bir vergidən. Ona görə o şairlərlə peyğəmbərlərin bənzətməsi, burada bənzədilməsi çox yerinə düşür. Çünki o ürəksiz bir, məncə heç şeir yazmayıb və yazdıqlarını ən xəstə vaxtında belə çox diri, sağlam şeirlər yazırdı. Çünki məhz o vəhy ilə gələn şeirlər idi. Bu baxımdan Musanın o taleyindən, Musa haqqında danışanda bu giriş çox yerinə düşür. Musa Yaqub türkçülük, yəni Məmməd Əmin Rəsulzadənin sözü var ki, mən türkçülük deyiləndə azərbaycançılıq deyiləndə elə türkçülüyü düşünürəm. Türkçülük deyiləndə azərbaycançılığı düşünürəm. Musa Yaqubun dağlardan danışan, bütün nə bilim meşələrdən, təbiətimizdən danışan şeirlərinin hamısında lap elə cavanlıq vaxtında qəribə bir ictimai ruh var, qəribə bir milli taleyə yanğı var. Ona görə də onu bir vaxtlar ağır günlərində İsmailiyyə sığınmış Məmməd Əmin Rəsulzadənin həmin sözləri ilə onun bütün yaradıcılığında, yaradıcılığının içindən keçən o xəttlərdən ən güclülərindən biri elə məhz türkçülüyüdür, Azərbaycanın azadlığıdır, Azərbaycanın bütövlüyüdür, türk dünyası ilə inteqrasiya qaynayıb qarışmaqdır. Musa Yaqub ömrünün müəyyən bir hissəsini dilimizin saflığına sərf eləmişdi. Ondan çox tez-tez bu barədə danışırdıq. Bilirsiniz, bəzən nədənsə bir mövzudan danışmaqdan daha çox o mövzuya xidmət eləmək əhmiyyətlidir. Məsələn, çox dil-dil deməkdən, dilin təmizliyi deməkdənsə, öz şeirində, öz ədəbiyyatında o dilin gözəl nümunəsini yaradasan. Yaxud da, deyək ki, vətən sevgisini dildən ifadə eləməkdənsə, vətənin dəyərlərini oxucuya göstərirsən. Musa Yaqub Azərbaycanı, mən Azərbaycanı sevirəm deməsə də, mən türk millətini sevirəm deməsə də, onun bütün misralarından əslində o sevgi aşıb daşır. Öləndə qoynunda qoy ölüm ki, mən çürüyüm bir ovuc torpağın arasında. İndi 2021-ci ilin bu günündən biraz pafoslu görünə bilər, amma elə böyük sevdalılar həm də pafosdan yaranır, həm də pafoslu olmalıdır. Musa Yaqubun xüsusi bir ahəngi, xüsusi bir intonasiyası var idi. Həm insan kimi, həm də onun şiirlərində ora gələcəyik Sabir müəllim. Qorxmaz bəy, Musa Yaqubla tanışlıq bir rayon müstəvisində necə baş verdi İsmailidə? O vaxt belə idi ki, bir jurnal vardı, deməli, Azərbaycan, bir də Ulduz, bir də Ədəbiyyat İncəsənət Qəzi. Gənclər az verirdi ədəbiyyata. Sabir müəllim də bilir ki, yəni o jurnalları, rusların bir sözü var, Atkorki, Dakorki. Yəni, son söz, belə oxuyurduq biz.
Və həmişə şairlərin müzakirəsi gedirdi. Da ki, bax, Sabir müəllimdən, Məmməd İsmaildir, Musa Yaqubdur. Mən doğrusu yalan danışa bilmərəm də. Mən Musa Yaqubdan tez-tez misal gətirdim. Və həm də birdən deyirdim uşaqlar, siz Allah elə bilməyin ki, bizim rayonlandır deyirəm. Həmişə deyirdim, yaxşı yazır da, neyinim mən belə. Amma tanışılıq gəzgərlikdən sonra dama-dama dəftərdə beləcə bir yazı götürün. Bizim iki yolumuz var. İsmaildan da biz tikəndə yolu. Bir də Göyçay tərəfdən. Orada dayanmışam payız. O vaxt maşın zat çətin məsələ. Dayanmışam payız günüdür. Belə gedirəm. Biraz duyğulandım bu qış günü. Falan. Və getdim belə bir balaca şey yazdım. Bir şey yazdım. Dedim götürüm gedim. Üç bənddir Hecada. Getdim Musa Yaqubun yanına. İnanın ki, ürəyiməsi. Bir universitetdə birinci gələndə bilet çəkəndə olub ilk imtihanda qəbulüm. Bir də Musa Yaqubun yanına. İki dəfə bax belə çox belə. Necə ilə söhbət gedir? Həyəcan. Deməli, universitetə qəbul olunum əskərlikdən sonra 77-də. Musa Yaqubun yanına getmişəm 76-cı ildə. 76-cı ildə. Deməli, getdim, vərəqi döydüm qapını, əsə-əsə girdim içəri, vərəqi verdim. Dedim ki, dedim, bəs mən Molla İsağlı kəndindən gəlmişəm. Belə bir şeir yazmışam. Əgər icazə versəz. Orada axırıncı, üçüncü bənddə, axırıncı bənddə balaca bir düzəliş idi. Mən yazmışdım, fəsillər gözümdə bahara dönür. Musa Yaqub onu pozdu, elədi ki, qış da gözlərimdə bahara dönür. O başladı və düz axırıncı gününə kimi, iki gün əvvəz, bu yaxınlarda da Sabir müəllimdə, dəfə mərasimində idi, mən də oradaydım, Sabir müəllim çıxış elədi. Yəni, düz son gününə kimi o münasibət, o dostluq və davam elədi axıra qədər. Biz doğulduğumuz yeri seçə bilmirik. Seçə bilmədiyimiz bir neçə şeydən biri də budur. Bəli. Harada doğuluruq, o bizim iradəmizdə dəqiq, deyil. Dəqiq. Amma harada dəfn olunmağımız bəli. Həm də bizim iradəmizdədir. Qəribə bir hadisə baş verdi. Azərbaycan cəmiyyətində, bəli. Yəni bunu etiraf eləyək ki, təsadüfi bir haldır. Təsadüfi haldır. Qərar verildi Musa Yaqub dəfn olsun. Birinci Fəxri Xiyabanda, bəli. Amma öz vəsiyyətinə bəli. Uyğun olaraq öz doğulduğu kəndində vəfat etdi. Fəxri Xiyabanda dəfn olunmaqdan ötürü nələrindən keçən insanlar var. Musa Yaqub burada da bir nümunə oldu ki, məni öz doğulduğum kəndimdə dəfn eləyin. Və övladı Şəhriyar bəy atasının vəsiyyətini hökm kimi qəbul eləyib, təşəkkür eləyirəm. Sağ olsun. Qərar verənlərə, amma mənim üçün şərt atamın vəsiyyətidir. Düpbədüz. Bəli. O dəfn olundu Buynuz kəndində. Bu təsadüfi bir aydın. Haldır Azərbaycan cəmiyyəti üçün. Aydın. Bu da bir nümunədir. Vəfatından bir neçə gün qabaq bir yerdə olmuşuz. Bəli. Bu barədə sizə nə deyib? Demişdi ki, mən bu kənddə dəfn olunacaq. Bunu 15 ilə yaxındır ki, bu sözü demişdi Musa Yaqub. Yəni, mən yenə də deyirəm, siz düz deyirsiniz ki, əlbəttə, hökumətimiz sağ olsun ki, məsələn, bu qərarı birinci Fəxri Xiyaban, amma Musanın oğlu da sağ olsun ki, atasının vəsiyyəti. Burada necə deyim? Yəni, hər ikisi haqlıdır. Mənim bu ruhani məsələdir. Yəni, bura heç kəs müdaxilə eləyə bilmir. Düz pədüz. Sabir müəllim, 95-2000-ci illər Milli Məclisdə deputat seçildi. Orada bir şeir yazmışdı, kim gətirdi bura məni? Bir badan bir qoz. Hey, üç badan bir qoz dedim. Qoşdular bu xora məni. Bu xora məni. Amma heç xorda olmadı heç vaxt. Xorda olmadı. O həmişə səlist idi. Hə, mənim özümə dedi ki, hə. Bir dəfə mən heç üst-üstə bir il getmədim Milli Məclisə. Yox, gəlirdi məclisə, bir il onu mən hesablamamışam. Gəlirdi məclisə də çox səmimi, belə imkan düşdüyücə sözünü deyirdi və Musa yəni oturub 30 ildə, 20 ildə ağzına su alan millət vəkillərindən deyildi. O sözünü deyirdi. Məni maraqlandıran başqa şey. Deməli o deyib bu üzr istəyirəm. Məs bu məsələlər təkcə Musa Yaqubu mu narahat eləyirdi? Yəni Musa Yaqubdan başqa heç bir milli məclisdə olan vəkilləri narahat eləmirdi mi ki? Onu oranın xor olması cəsarətli idi. Musa Yaqub Milli Məclisdə deməli həm həyatda ümumi deyək ki, ictimai mübarizəmizdə, həm Azərbaycanın taleyi ilə bağlı bütün hərəkətlərimiz və keçdiyimiz yollarda biz Musa Yaqubla yanaşı olmuşuq.
Musa Yaqub tək, yəni o həmişə demokratik düşüncə cəbhəsində olub, həmişə azadlıq cəbhəsində olub. Ona görə lap hətta o meydan hərəkatından əvvəl şeyləri ilə gəldiyi bir yola sonra o meydan hərəkatında qoşulmuşdu. Şeydə İsmailli'da o hərəkatın ən ciddi belə liderlərdən belə deyim ki, biriydi. O da bizim tariximizdə mühüm bir dövrdür. Onu belə imkar eləmək olmaz. Sonra hakimiyyətə gəldi, deyək ki, hakimiyyətdə nə oldu? O başqa məsələ. Amma o işin başlanğıcında, əvvəlində o çox ciddi bir proses idi və birdən-birə min illik tarix dirilmişdi elə bil. Musa o tarixi dirildərdən biri idi, həm şeirlə, həm sözlə. Ona görə də təkdə idi Milli Məclisdə. Amma eyni zamanda o ümumi xor deyəndə nəyi nəzərdə tutur? O şey ki, millətin deyək ki, istədiyi deyil, millətin istədiyini əleyhinədir. Orada o xora qoşulmaq istəmir. Yəni, ləbbey deyənlərdən biri deyildi bu mənada. O ki, qaldı siz onu dediniz, onu da mənim də toxunum, o fikrimi deyim. Şairlər ölümdən danışmağı belə şeirində xoşlayır. Həyatda belə çox danışmaq istəmir. Şeirdə də yazır. Ölüm şairlərin ən çox sevdiyi mövzulardan biridir. Musa yəni həm belə ötəri işarə eləyirdi ki, mən orada Zöhrənin yanında dəfn olmaq istəyirəm. Sonra bu məsələ Şəhriyara da, Şəhriyara vəsiyyət eləyirmiş. Şəhriyar da dostlarla məsləhətləşəndə həmin gecə mənə Simran zəng vurdu. Simran Həsənov, biz köhnə bir yerdə işləmişik və yaxın dostlarla biriydi, bunun kəndindəndir. O dedi ki, belə bir məsələ var, sizin fikriniz, dedim, valla mənim fikrim odur ki, o gərək öz vəsiyyətinə uyğun kənddə dəfn olunsun. Yəni, o kənd Musanın sağlığında ziyarətgahdır, qoy o öləndən sonra da ziyarətgah olaraq qalsın. Əli Kərim Göyçəydə dəfn olub Musa və o ziyarətgahı da çevrilib də oradan da Əli Kərim şehir günü keçirirdik. Sonra Sabir şehir günləri, Sabir Şamaxıda dəfn olub, Şirvanı. Böyüklərimiz rayonlarda Vaqif Poeziya günləri keçirəcəyik, Şuşada dəfn olub. Nə yaxşı Şuşada dəfn olub o vaxt, ora bir, deyək ki, möhürdür Vaqifin məzarı, həm də Qarabağda bir Azərbaycan möhürüdür. Ona görə də bu, o dağlardan, o meşədən, o Buynuz kəndindən onu necə ayırmaq olar? Ona görə bu da tali işidir doğrudan da və məncə çox ruhu rahat oldu. Bu belədir. Buynuz kəndində mən bir neçə dəfə olmuşam, Musa müəllimin də elə ziyarətində olmuşuq. Buynuz kəndi ilə Allahdan xiyaban idi. Orada fəxriliyi gətirdi Musa Yaqub. Bəli, bəli. Çağanlıqda getmişdi, bir də onun sevdiyi dağdağan ağacı vardı. Onun altında oturmuşdum, o da getdi və nəyisə görür, hazırlıq görüb gəlsin. Çayın otarı. Çayın otarı, körpüdən keçib getdim. Məndə qəzet vardı, qəzetin qırağında belə zarafata yazdım ki, adamlarla ağacların kökü birdir. Burada iş var. Bu dağdağan ağacında sənə biraz bənzəyiş var. Qayaları yarıb gəlir, bir yarı ağac, yarı daşdır. Biz dünyanın qonağıyıq, o əbədi vətəndaşdır. Bu müqəddəs ocağınla tarixləri aşan səssən, barmağını əski bağla, sən də elə müqəddəssən. Bilirsən, mənim gözümdə Musa elə o dağdağan ağaclarından biri idi. Musa Yaqub həm Bakıdan qaçışla özünü təmizləyirdi sanki. Yəni, narazı idi Bakıdan. O, əslində o Milli Məclisə yazdığı şeirdə biraz da Bakı var. İstəmirdi. O bu Bakını istəmirdi. Nə idi onu buynuza çəkən? Heç nə burada nə var ki? Təbiilik, təmizlik, saflıq və həm də ki, bunu belədir. İndi asfalt, gecə gündüz maşın hispas içində olan Bakı ilə Buynuz dağın dibi o boyda Qafqaz dağları, Canalı dağ, Baba dağın yanı, meşə, şəlala, bulaq. Bu eyni ola bilməz ki, istər-istəməz. Biz özümüz də biraz nəfəs təngəyən hamımız rayona qaçmırıq. Təbiilik yalnız. Təbiət nədir? Təbii sözündən də, eyni sözü əmələ gələn şeydir də. Yalnız bu təkcə təbiət deyil. Təbiət yəni, deyil. Mənim sualım bundan ibarətdir ki, bu təkcə təbiət deyildi. Yox. Yəni bizim qaçdığımız kimi gedirik, hə, bir həftə harasa dincəlirik, bu deyildi. Yox, ruhu orada sakitlik tapırdı da, burada nə var ki? Ruhu, başqa nə ola bilər? Musa Yaqub bir şeirində deyirdi, az oxuyurlar bir şeyini ama. Həyatda, həyatla otursam min il diz-dizə, yenə də əcəldən salam almaram. Hı-hı. Amma əcəl gəldi, salam verdi.
Oğlum da, ölüm de hak kişidirsə, mən heç bu dünyadan razı qalmaram. Nədir könlümdəki bu gizli üsyan? Mən dərə bilmədim o çiçəkləri, şüşə ürəkləri sındırmaq asan, sındırmaq olmursa daş ürəkləri, mən heç bu dünyadan razı qalmaram. Mehri çox şirindir, qəzəbi acı, necə qalıb razı, dünyadan razı, bu boyda qəlb verib, bu boyda arzu, amma ömür verib bir iynə ucu, bir iynə ucu ilə neyləmək olar, dəryada damcı ilə neyləmək olar. Şair ömrü əslində bütün şairlərin taleyi Musa Yaqubun bu şeirindədir. Bir balaca ürəklə bu boyda dünyanın dərdi ilə savaşmaq, bir damcı ilə bir dərya, bir damcı şirin su ilə bir dəryanın acı suyunu təmizləmək ehtirası. Yəni bu belə qəribə bir taleydir və Musa Yaqubun poetik belə deyək üslubunun və özəlliyinin ən mühüm gözə dəyən tərəfi budur ki, o Azərbaycan təbiəti ilə dünyanın bütün dünya siyasətini çox belə sıx şəkildə bir-birinə qarışdırıb əridə bilir, yoğururdu onu. Bilirsiniz, ona görə də onun dilində, hətta siyasətdən də danışanda çox poetik və gözəl görünürdü. Türklər demişkən, Sabir mən, bu biz belə deyirik də, dartışdırılan bir söhbətdir, o təbiət söhbəti ki, təbiət şairdir. Bilirsiniz, şair bu yazıçıdır, povest, roman, hekayə yazır. Əli Vəli Pirvəlinin dili ilə danışır. Musa Yaqub da palıdın, ağacın, qayanın onun dili ilə danışır. Da, yəni bunu çox vaxt elə təbiət şairi deyim, mən o yazıda da yazmışam ki, elə bil ki... Son vaxtda da demirdilər. Demirdilər, açıq da olur. Deyirlər, təbiət Musa təbiət şairidir. Yox, təbiət dedi, təbiət istənilən... Torpaqdır da. Yox, istənilən siyasi sistemdən, dünyanın istənilən siyasi konjunkturasından və imperatorluqlardan, sultanlıqlardan, padşahlıqlardan min dəfə güclü və min dəfə əbədi olan bir şey var, o da təbiətdir. Onlar necə qopmaq? Amma bizim bu məkirli ədəbiyyat camiyəsi, ədəbiyyatşünaslar adətən bir şairi kiçiltməkdən ötürü onu hər hansı bir... Tez yub qoyurdular qarağa, tez belə şey eləyib qoyurdular qarağa. Sevgi şairi. Bəli, elə deyir. Güya ki, dünyada bir nifrət deyə bir şair var. Nifrət şairi ilə nə olur? Bir şey də qoy demiş. Təbiət şairi. Bircə dəqiqə. Musa Yaqubun böyüklüyünü baltalamaq istəyənlər deyildi. Vallahi elə deyildi. Allah and olsun. Təbiət şairi. Musa Yaqub çox nəhəng bir şair. Yalan deyil. Amma Sabir mənim, siz Allah qoy deyin. Bəlkə də siz bilərsiniz, sizin yanınızda danışma biraz da məsuliyyət tələb eləyir. Yəni bax qoy bu sözü deyim də. Bax o vaxtlar, o Sovetin dövründə Musa Yaqub mən hər addımını, hər yazısını, bu dəqiqə oturum səhər ki Musa Yaqubdan şeir deyim. İzləyirdim mən. Və orada yadıma düşüb, bizim ədəbiyyat bosslarından biri, belə də, o vaxt bir dənə ədəbi tənqidçi, belə o vaxtına görə, sovet elçilər kriteriyalarına görə samballı, bir dənə məqalə sifariş vermişdi. O məqalədə Musa Yaqubun çox gözəl bir şeiri var. Dünyaya gəlmədim hayla harayla, bir sakit guşədə bir döşdəyəm mən. Gündüzlər günəşlə, gecələr ayla, səhərlər quşlarla görüşdəyəm mən. Və o da bir tənqidçi ki, sən niyə dünyaya hayli harayla gəlməlisən, sən niyə belə eləmişsən? Amma başına döndüyü Musa Yaqub da ona şeir yazsın, orada ikicə mən üzr istəyirəm. Deyim, Musa Yaqub deyir ki, torpağı duymazsan sən mənim kimi, başqadır ruhumuz, danışma hədər, isti otaqlarda səməni kimi məni nəlbəkidə göyərtməyiblər. Düşmə qaranquşun qarğışına heç, danışıram kövrəlirəm yəni. Düşmə qaranquşun qarışına heç, yuvasını söksən özünü yandır. Amma hünərim var quqqu quşuna, gəl yuva, gəl bala sözünü qandır. Bu Musa Yaqubun deyir, o vaxt onlara cavab vermiş ki, bilirsiniz necədir? Biz torpaq deyirik, məsələn adam var, deyir ki, flankəs böyük intellekt sahibidir məsələn. Məsələn adam var, görürsən ki, bu intellekt hamısı hardır. Kitabda, mütaliyyədən, nədən, məsələn dünya ədəbiyyatını, intibah dövrü danışır. Qədim antik Rom ədəbi, ondan da danışacaq, antik Yunan filosoflarından da danışacaq. Hamısını bilir, məsələn müasir. Deyək ki, Musa ola bilər ki, heç bunların bəzisini oxuyur, bəzisini heç oxumayayım mən. Amma Musanın intellekti bilir, sardan gəlirdi, torpaqdan gəlir, oradan idi. Çünki torpağın insana verdiyi tərbiyə, torpaqla ki, o sevən adam var, onu heç nə verir, kitab verə bilməz, kitab onu əvəz eləyə bilməz. Demə o irfan sahibləri buddizmdə də bilirik də, biz əslində hansı məqamda olduqlarını bilmirlər. Sabir müəllim, 60-cılar deyə bir nəsil var, yenə gəldi çıxdı bu 60-cıların üstündə. Bəli. Amma Musa Yaqub 50-ci illərdən başlayıb yaradıcılığa. Bəli. Ədəbi nəsil olaraq
Musa Yaqub hara aid eləmək? Köy çayı, Musa 60-cı illərdir. 60-cı illərdən, 60-cı illərin nəslidir. 1966-cı ildə bir dəstə kitabın Yazıçılar Tıfanı Natıvan Klubunda təqdimatı keçirildi. Balaca kitablardır, pasport boyda. Musa Yaqub da onlardan biri idi. Məmməd İsmail, sonra Məmməd Aslan, Musa Yaqub, belə balaca kitablardır. Amma Musa Yaqubun ondan əvvəl poeması çap olmuşdu, hansı qəzetdəsə, deyəsən Gənclər Qəzetində və ona çox ciddi belə bir hörmət gətirmişdi. İki qəlb, iki dastan. Bəli. Elə ilk yaradıcılıqda elə poeması ilə olub. Və mən də tələbə idim, tələbə vaxtı gəlmişik ortaya, mən də durdum belə o köhnə üsyankar, cavanlıqdan üsyankar gəlir, dedim burada bu yaşlı yazıçılarımız oturublar. Hərəsinin 80-90 çap vərəqi kitabları çap olunur. Bu pasport boyda bu kitab nədir? Hərəniz öz kitablarınızdan bir çap vərəqi versəniz, bu kitablar daha qalın çıxardır. Sonra indi adını çək bilə, bu yaşlı yazıçılardan biri qalır. Bala-bala, sən dedi, xunvey bilçilik eləmə. Yaşlı o vaxt bu söz dəvdə idi. Çinlə xunveymin hərəkatı vardı, biraz gənclər. Sən eləmə, onlar gələrsiniz, bizim yaşımıza çatarsınız, onda sizə kağız tapacaqsınız, şey tapmayacaqsınız. O da qəribə bir söz dedi. O kitablar, amma ədəbiyyata münasibət eləyir döyürlərdə, bir balaca kitab o adamların hamısını artıq ədəbiyyat adamı elədi. Artıq ədəbiyyatda bunlar, bugün 5-6 kitabı çap olunan müəllif var, ədəbiyyatda heç kim onu hiss eləmir, var, yoxdur, görünmür. Amma balaca kitablar onları artıq ədəbiyyatın hadisəsinə çevirdi və 60-cı illər nəsli sözü oradan başlandı, gəldi. Musa 60-cı illərdə özünü şair kimi təsdiq eləmişdi. Sabir, mən sözünə qüvvət bir söz deyim ki, o deyirsiniz ki, hansı nəsilə aiddir? Mən bir yazıda da yazmışam, Musa Yaqubla bağlı ki, yazmışam ki, görmüşsünüz ki, bahar gəlir də, 100 ildir, 1000 illərdir, bahar gəlir. Görmüşsünüz ki, bahar heç vaxt qocalmır, bahar həmişə təzədir, adama ruh verir də. Bu, Musa Yaqubun kitabıdır, açırsan, elə bil bahara düşürsən, bax, elədir Musa Yaqub başdan ayağa, mənim üçün elədir. Musa Yaqubun bazı torpaq şehri var, siz bayaqdan deyirsiniz, yəni rayona ora tutmaq falan. Yəni, oradakı istiliyə bax, kalorifə bax, görünəcə, deyir ki, rəngi bir, həmişə qanunu da bir, nə ölən, nə də ki itəndir torpaq, bitən sümbülü ilə ruzu verəndir, ana məzarı ilə vətəndir torpaq, vətəndir, yurd yeri, ocaq yeri ilə, ruzudur, şum yeri, otlaq yeri ilə, düş torpaq dalınca, köç eldən elə, torpaq çox tapılar, vətən tapılmaq. Yəni, bunu danışmaq olar, uzatmaq da olar, axıra kimi demək olar. Yəni, bu bilirsiniz necədir, bunun hamısının arxasında istedad dayanır, hep başa düşürsünüz. İstedadlı dedi, Allah ona vergi vermiş. Sabir mənim gözəl bir söz dedi, verilişin əvvəlində ki, adam var vətəndaşlıqdan çoxlu sayda pafoslu sözlər deyə bilər. Dilimizi qoruyaq, mənəviyyatımızı qoruyaq, vətəni qoruyaq. Bizim 2-ci Qarabağ haqq savaşımızda televiziyamız bir neçə roliklər hazırlayırdıq gündəlik olaraq və mən axtarırdım, baxırdım. Həm yaddaşımda var, həm də ki, bilirəm kimlərdə nə ola bilər. Və ən çox, belə deyək, bizim o müharibə hisslərimizlə asosiasiya olan şairlərdən biri də Musa Yaqub idi. Deməli, həmin şeiri ana məzarı ilə vətəndir torpaq. Daha sonra onu kimsə redaktə eləyib, doğma məzarlarla vətəndir torpaq. Aysa, doğma məzar eləmişdi. O uğursuzdur, amma mənim elədiyim uğurlu redaktə idi. Mən eləmişdim, şəhid məzarı ilə vətəndir torpaq. O daha da, bu dövr üçün, bu mahsul çox gözəldir. Hətta mən o yazdı, onu misal gətirəm, bir dostum vardı, gözəl Tofristəm Abbas müəllim vardı bizdə ictimaiyyətdə. O mənə zəng edib, deyib, qorxmaz, gələk yazaydı şəhid məzarlarla, vaxtsız deyəndir, eyni şeydir Allah hamd olsun. O düppədüz, düz yerində oturur, demək, həmin o 44 günlük məsələ. Onun da bir şeydə deyim ki, təbiətdən danışırıq, təbii şeydir bu, Musa Yaqub, nə vaxt Musa Yaqubun adı çəkildi, təbiət, meşə. Mən həmişə o yazıda da üzr istəyəm, demişdim ki, Musa Yaqub haqqında yazı yazmaq, hesab eləyək bir üyül gecəsində, axşam dostun sənə zəng edir, gəl səhər İsmailiyyə gedir, bir-iki gündür gələk, səhər çörəyində deyirəm, Baskal yolunda yərik də. Yəni, adama bu qədər rahatlıq gətirən Musa haqqında yazmaq, onu da deyim ki, yəni təbiət deydi Musa Yaqub sözü, Musa dedin təbiət yada düşür öz yerində. Nə demək istəyirəm? Sabir mənim də razılaşar ki, Ekologiya Nazirliyinin o rayon şöbəsi var, o təbiəti qoruyan. Ondan 5 dəfə çox o Musa Yaqub qoruyurdu, o İsmaildəki o təbiəti. Musa müəllim olmasaydı, yenə nə deyim mən o təbiəti, ağaçdır. Digər tərəfdən Sabir müəllim. Mən yazmışdım, ona yazdım şeylərin birində ki,
Meşe nazirleri meşeye köçsün. Çok bədir. Yani o nazirler bir çox şeyler elə buyunuz kendi ve o dağlara köçməlidir ki bir çox idareler ki cemaata yaxın olsunlar, torpağa yaxın olsunlar və onun qədrini daha yaxşı bilsinler. Siz de xalq şairisiniz, Sabir müəllim. Rəhmətli Vaqif Sənədoğlu da xalq şairiydi. 70 illik yubileyində yadımdadır Vaqif müəllim dedi ki, Musa müəllimin 70 illik yubileyində. Vaqif Sənədoğlu dedi, mənə xalq şairi deyəndə xəcalət çəkirəm. Gerçek xalq şairi Musa Yaqubdur da. Aynen. Musa Yaqub'a da dünənlərdə verirlər xalq şairi. Ədəbiyyat da Musa'nın qəhrəmanları olan o palıd ağacından, çınar ağacından birinə bənzəyir. Tək yarpaqla ağac təsəvvür eləyə bilirsən. Yəni, mümkün deyil. Millətin ruh ağacı, millətin varlığı, o bir əgər o ağaca bənzəyirsə, onun üstündə sayı bilinməyən yarpaqlar var. O yarpaqlar hamısı oxumaz, o ağacın manisi olmaz. Bu mənada ədəbiyyat adamları, şairlər gələk bir-birini sevərək, bir-birində çiğin-çiğinə bir ümumi nəğmə oxuduqlarını hiss eləsinlər. Və öz nəğməsinə, öz sözünə güvənən adamlar heç vaxt başkasına qısqanmır. Vaqif ona görə deyir. Çünki Vaqifin öz yeri var və onu bilir ki, o yerə heç kim iddialı ola bilməz. Musanın da öz yeri var, oraya iddialı ola bilməz. Bir-birini inkar eləməyə çalışdım. Bunlar hərəsi bir yarpaqdır, hərəsi bir şahbudaqdır. Ədəbiyyat ağacında və yan-yana zəngindirlər. Biri qırılsa, ikisi qırılsa, bir budaq qalsa, hamı geçsin, mən qalım, sən qala bilməzsən, mümkün deyil. Ona görə gərək bir-birini sevəsən. Mən, o mərdə mənim demək olar ki, bütün ədəbiyyat adamları ilə bir qəribət mənim taliyimlə keçən insanlar var. Hamısı ilə son dərəcə belə saf, səmimi münasibətlərim olub, çoxuna da yazılar həsr eləmişəm. Bəlkə onlarla, ədəbiyyat adamları ilə bağlı həm şeir, həm də ədəbiyyat şünaslı yazım var. Amma onların ən səmimiləri, ən yaxşıları yəni sırasında Musa Yaqub ilə, onun haqqında yazdığım Musa Yaqub sehri məqaləsi var, sonra bir silsilə şeirlər, o kəndə gedəndə. Çünki Musa özü İnsan bilirsiniz, o hər kəs öz təbiətini ifadə edir, o təbiətdən başqa bir də var insan təbiəti, insanın içi. O içindən o təbiət uyğun gələndə çox gözəl olur. Musanın içi də o təbiəti oxşayırdı bu öz yerində, amma eyni zamanda o təbiəti etibarilə son dərəcə saf, son dərəcə dürüst. Ondan sonra və hamının sevincinə sevilən, Ondan sonra sanki səni hiss edib, mən zəng vururdu tez-tez, bir də görürdün. Elə bir ki, hiss edib ki, burada mən biraz, məsələn, nədənsə qəzəblənmişəm, nədənsə başım ağrıyır, niyə görəsə narahatçılığım var. Həmin gün bir də gördüm, Musa zəng vurub. Bilirsən, çox qəribə şeydir. Bir dur, gəl bu tərəflərə, dur, gəl bu tərəflərə daim. Ona görə də belə idi. Ona görə də onun haqqında mənim də, yəni, ədəbiyyatımızın əlbəttə, 20-ci yüzyıl və 21-ci yüzyıl ədəbiyyatımızın klassiki olacaq Musa, onun doğulduğu kənd ziyarətgah olacaq. Mən orada çıxışımda da dedim və onun məzarının üstündə hökmən bir abidə, gözəl abidə ucaldılacaq. Zarafatda biz deyirdik dostlarımız, mən deyirdim ki, Musa, sənin heykəlini yaratmaq, heykəltəraşçın çətin olmayacaq. Bir belə palıd kötüyü götür, bir-iki balta vur, olsun sənin heykəlin zarafata. Əlbəttə bir qaya parçası, yonulmamış bir qaya parçası olacaq onun orada üstündə Musanın gözəl bir rəsmi ilə olacaq onun orada heykəli və bəncə Musa Yaqub şehir günləri hər il bayayın 8-də Onun ölüm günündə Musa Yaqub şehir günlərdə keçiriləcək orada. Bu mənim, deyək ki, ağlımdan keçir, bu ayrı şeydir, amma bunun real olacağına inanıram. Rəsmi bir şey olmasa belə, bilirsiniz, Musa Yaqub şehrini sevənlər yığışacaqlar. Baxın, Əliağa Vahid bir vaxt onun rəsmi dairələr Fəxri Xiyabanda dəfn olmağına icazə vermək istəmirdilər. Millət çiğnində apardı, orada dəfn elədi. Salır müəllim, rəsmi olan şeylər müvəqqətidir, təbii olan şeylər də əvvəldir. Yaxşı olar ki, rəsmi olan şeylərlə təbii olan şeylər bir-birini tamamlasın, həm də müstəqil dövlətdə, milli dövlətdə tamamlasın, bu daha gözəl olur. Fəlsəfi dünya görüşündə belə bir ifadə var, bir çaya iki dəfə girmək olmaz, amma Musa Yaqubun poeziyasına yaxınlaşanda bir çaya 1 milyon dəfə də girmək olur. Hər dəfə başqa bir məna kəsb edir. Musa Yaqub
gələcəyin klassiklərindən olan şairlərimizdəndir. Bütün cavablar yanlışdır, həqiq olan suallardır. Çünki cavablar dəyişir, suallarsa yox. Musa Yaqub gələcəyimiz üçün kimdir sualı? Özünüzə yaxşı baxın, elə bizə də. Rəngi bir, ətri bir, ədaləti bir, nə ölən, nə də ki itəndir torpaq. Xarı bülbülü ilə ruzi verəndir, şəhid məzarı ilə vətəndir torpaq.